Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi Facebook, Instagram ve WhatsApp tətbiqlərinə girişdə problem yaşanıb. Mesele ile bağlı sosial şebekeler açıqlama yayıb istifadəçilərimizin tətbiqlərimizə daxil olmaqda problem yaşadıklarının fərqindeyik. Problemi en kısa zamanda həll etmək için çalışırıq ve yaranmış narahatlığa göre üzül istəyirik.